Ya Rəbb, sənə minnətdaram açılan hər sabaha görə. Bu ana görə, mənə verdiyin həyata görə. Hər açılan sabah sənin insanlara olan hədiyyəndir. Göndərdiyin yağış mənə sənin mərhəmətini, günəşin istiliyi isə sənin məhəbbətini xatırladır. Sən məni həyat yollarına yönəldirsən. Və mən gəzərkən, bu qaranlıq dünyada gəzərkən qorxmuram. Çünki sən mənimləsən. Ya Rəbb, mən dərk etməsəm də və bəzən hara getdiyimi bilməsəm belə, mənim əlimdən tutmusan və mənim addımlarımı yönəldirsən. Sənə minnətdaram verdiyin nəfəsə görə, görən gözlərimə görə, eşidən qulaqlara görə. Sənə minnətdaram hiss etdiyimə görə, sevə bildiyimə görə. Minnətdaram həyatımda olan insanlara görə. Sən bəzilərini mənə öyüd vermək üçün, bəzilərini məni imtahan etdiyinə görə, bəzilərini də mənə dayaq kimi göndərirsən. Keçdiyim bu həyatda hər dərsə görə, hər təcrübəyə görə sənə minnətdaram.